Hanımlar, hər birinizi salamlayıram. Bugün sizə Faberlikdə mühtəşəm Do The Best seriyasından olan Primer 5 Star Protection 5 plus qoruyucu faktordan ibarət olan bu primer haqqında danışırdım. Artikul kodu 6511-dir və primerimizin üstünlüyü nədən ibarətdir? Bildiyimiz kimi primer üz dərisini makyaja hazırlayan bir vasitədir. Bu nəinki bizim üz dərimizi makyaja hazırlayır, həmçinin bizim makyajın axmamasının qarşısını alır, həmçinin müasir dövrümüzün tələbatına uyğun olaraq üz dərimizi mənfi şüaların təsirindən qoruyur. Ekologiyadan gələn şüalar, smartphone şüaları, monitordan gələn mavi şüalar, bundan əlavə Wi-Fi şüası və həmçinin bizim qocalmadan üzlərimizi qoruyan mükəmməl bir vasitədir. Və nəzərinizə çatdırım ki, primerimiz çox gözəl bir teksturaya malikdir. Baxın, bütün növ dəri tiplərini istifadə etmək olar. Bundan əlavə bütün yaşlı olan xanımlar 20 plusdan yuxarı hər bir xanım bundan istifadə edə bilər. Çünki dediyim kimi bizim mənfi şualardan da qoruyur. Həmçinin üzümüzdə makyajımızın gün boyu rahat qalmasına səbəb olur. Və nəzərinizə çatdırım ki, baxın, görürsünüz, G şəklində yoxa çıxdı vasitə. Bu da ona görə yaxşıdır ki, bizim üzlərimizin hüceyrələrinin, məsamələrinin ağzını tutmur və üzümüzdə dəri tənəffüsünə mani olmur, heç bir diskomfort yaratmır. Ona görə də siz bunu hətta yayda, həmçinin hər gün istifadə edə bilərsiniz. Bütün xanımlara məsləhət görürəm. Do The Best seriyasının məhsulları mühtəşəmdir. Faberlic, Do The Best, Faberlic, Be Your Best.